daha salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Hal-hazırda Leriçdəyik və Leriç sakinləri ilə dayanmışıq yan-yana və kim bizlə oynamaq istəsə tap gətir demək istəyirik. Bugün də çox maraqlı suallarımız olacaq. Mən inanıram ki, maraqlı iştirakçılarımız olacaq və hər kəs də bizdən 50 manat pul qazana bilər. Ola bilər bir nəfər qazansın, ola bilər heç kim qazanmasın, ola da bilər 5 nəfər qazansın. Yəni, əsas bizim oyunun şərtlərinə düzgün əməl eləməkdir. Çox maraqlı olacaq bugün. Qısa konkret demək istəyirəm ki, verdiyim sualın cavabını bilən adam adını deməli deyil, 5 dəqiqə tavuk gətirməlidir, öz cibindən pul verib ala bilməz. Mütləq kimdənsə xahiş eləməlidir. Həmin sualın cavabını xahiş elədiyi adam alsın versin ona, o da gətirsin versin mənə. 5 dəqiqəyə sözsüz ki, 50 manat verəcəm. Qoyub pulu da göstərim, sonra deməyim ki, birdən pul olmaz. Pul var, yəni ki, 50 manatı hər kəs qazana bilər, hər kəs. Qeyd eləmək istəyirəm ki, bu günlərim gəldim Lerikdə. Həm də bir az sevindim, çünki əsgər yoldaşımı gördüm, Ramini. Ramin, gəl, gəl bura. Gəl, qardaş. Raminlə bir yerdə biz hərbi xidmətli olmuşuq. Burada böyük bizneslə məşğuldur, mağaza işlədir. İstəyirsə, sən qaçırdım. Kim oynamaq istəyir? Oyunda kim iştirak eləmək istəyir? Sən, gəl. Adın nədir? Adım Miralandır. Miralandır, harada yaşayırsan? Leriş rayonunun Zülüç. Zülüç kəndi. O mənası Azərbaycan dilində yoxsa? Zülüç kəndi. Elə kəndi elədir, Zülüç. Aydəndə çox, nədir? Çox maraqlı olacaq. Səni mən demişəm. Bayaqlarım biz hələ çəkilişə başlamazdan qabaq. Qardaş deyir ki, mən oylamaq istəyirəm, istəyirəm gedim. Dedim, səni buradan Lənkarına qədər qovacaq. Müvəqqət sən səsini yazmaq üçün nəzərdə tutulub. Verdiyim sualın cavabını buradan... Baba, gördüyümüz nöqtədən belə əldə eləyə bilmərsən, burada olan adamların heç biri sənə kömək eləyə bilməz. Kimsə adını desə, ucuzasan. Yəni, adamlardan kimsə, burada sakinlərdən kimsə desə, avtomatik ucuzursan. Qım, deyilişə çəkirəm. Gözüm götürəm mələm. Nə isə? Balta sabı. Xoş edəmsin. Sən mənə kömək eləyir. Nə? Dən səhsiz kömürdən. Olaq iyi oldu. Paçka ha? Hətta bir dənə ikidən. Gözləyir, bir dəkən gir götürür qoş. Ramində vardır. Məllim. Həm nəfəsimi kəsdir. Top lazım deyə top. Top. Kimdən var? Top, top. Bozarda, bozarda. Ver. O da yok. Bunu ver sen. Bir o yana bir bu yana yürü hadi göster bana o eşsiz dansını. Bir tane getmansın. Damir ayakkabı mağazaları var. Ha. Bundan al get. Çalkala, çalkala. Dikkat. O nedi ki? Qoy bir tane kaydaları sevdiğim. Axıra kadar dikkatle kulak at. Verdiğim sualın cevabını 5 dakika arzında tapıp getirmelisin. Adını axıra qədər demirsən, o vaxt sualın cavabının adını deyə bilərsən ki, mən götürəcəm, ondan sonra adını deyə bilərsən. Öz cibindən pul verib ala bilmərsən, satıcıdan istəyə bilmərsən. Mütləq, kimdən soxu? Bəli, baxmısan verişə? Onu da sən gedirsən Lənkarana. O nədir ki? Onu mən deyərdim ki, belə kənddə ən çox ayağa geyinirlər. Qara rəngdə olur. Xeyr, biri var uzun boğaz, bir də var belə sən ayaqqabın kimi belə bir şeydir. Bildiyin söhbət nədən gedir? Qardaş, xaiş elədim ki, deməyin. Nə olar deməyin. Tapmaq olardı onu. Cavab qaloş idi, onu verməyəm. Tapmaq olardı qaloş. Tapmaq olardı. Ay, sağ ol. İndi qulaq at. İndi səni elə bir şeyin danıza göndərəcəm bu qardaşa görə. Dedim adını deməyin, dedi. Səni elə bir şeyin danıza göndərəcəm ki, bəlkə bugün gəlmədim. Diqqət. O nədir ki, deyirlər ki, onu, belə bir söz var, səhv eləmirəmsə, meşədə ağaclar deyir ki, sapı bizdəndir, deyirlər. O nədir ki, o ilə belə odun doğuruyursan. Bildin nədir o?
odun doğuruyorsan. Başa düştün nədir? Mənə onun özü lazım deyil. Mənə tutduğun yer lazımdır. Tutduğun yer. Sənə 5 dəqiqə vaxt verəcəm. 5 dəqiqə. Başa düştün? Əgər 5 dəqiqə gəlsən, 5 dəqiqə gəlsən. Ramin anı, Ramin, gəl bura. Bu 50 manatı saxla. Saxlayırsan. Əgər 5 dəqiqəyə bizə lazım olan sualın cavabını gətirsə, bunu verəsən. Nə gətirəsən sən? Ha? Siz sualın cavabını. Hə, yaxşı. Elə o gətirsə verərsən. 5 dəqiqəyə. Tap, gətir. Getdi. Dayı, balta sapı harada saxlar. Balta sapı? Dik baba. Baş, mən nəşə səyirəm, balta sapı harada saxlar. Balta sapı. Bazara girmirsən, qurban girmirsən. Kom, dəlişə çəkirəm. Özüm götürəm bunlarım. Nə istəyir? Balta sabı. Xoş edirəm. Xoş edirəm ki, bir dənə. Bəli. Sapı, sapı. Getməyə verin, bir ver. Sana balta bir yiyəcəm. İki dənə yox, birini verin. Birini verin. Birini gətirirsin. Ola. Darbiki, abici kəsim sana. Getdin, getdin. Stop. Vaxtı saxladıq. Nə cür əldə elədin? Xahiş elədim. Yəni, kimdən xahiş elədin və nə dedin? Kimdən xahiş elədin, vətəndaşdan dedin. Nə, nə xahiş elədin? Xahiş elədim ki, verişə çəkir, hə? Hə. Balta sapı mı? Uduzlu. İndi, yavaş yavaş. İndi, balta sapı. Uduzlu. Baxın, 2 dəqiqə 19 saniyə gəlib, düpbədüz də cavabı gətirib. Yaxşı balta sapı. Qəşək dözdə bu balta sapıdır. Amma, neynəmək olar? Adını niyə dedin? Adını niyə dedin? Oy, bağışlıq gördüm. Bunu vururdum sizə də. Canın sağ olsun. Bir alqışlayaq, qardaşı. Bu da sənin mükafatın. Balta sapıyla təltif olunursan. Sən qalib gələ bilmədin. Gəl. Sən. Sənlə oynayıram. Necəsiz? Adınız necə oldu? Habib. Habib, harada yaşayırsınız? Lerişdə. Lerişin özündə? Düz mərkəzində. Düz mərkəzində. Dikə, bu sizin müvəqqət səsinizi yazmaq üçün nəzərdə tutulub. Diqqətlə qulaq asın. Həbiblə oyunumuzu davam edirik. Verdiyim sualın cavabını bilsəz, onu mənə verənə qədər adını demirsiniz. 5 dəqiqə ərzində tapıb gətirirsiniz, vaxtı sıfırladım. 5 dəqiqə tapıb gətirirsiniz, öz cibinizdən pul verib ala bilmərsiniz. Mütləq, mütləq kimdənsə xahiş eləməlisiniz, o alıb verməlidir sizə. Bu gördüyünüz ərazidən heç nə əldə eləyə bilmərsiniz. Buradakı insanlar sizə kömək eləyə bilməz. Əgər siz sualın cavabını tapıb gətirsəz 5 dəqiqəyə bizdən 50 manat qazanırsınız. Ramin, Ramin, 50 manatı ver. 50 manatı ver. 50 manatı ver. Birdən yadıma düşdü. Birdən yadıma düşdü. 50 manat qazana bilərsiniz. Pul hələ ki məndədir. Qoydum cibimə. Yox. Ayaq gücdən axtarını tapdım. Başa düşdünüz. Sizə bir dənə mən çətin sual verim, yoxsa asan sual verim? Asan sual verim. Burada iki dənə sual var, ikisinin arasında qalmışam, şansım deyim sənə. Buradan əldə eləyə bilmərsiniz. Kimdənsə xahiş eləməsiniz, o alsın, versin sizə. Baxın. Maraqlı bir sualdır, ləzzətdir. O nədir ki? Onu axıra qədər qulaq asın, biləsiniz söhbətlə. Məcə fərqi yoxdur. Bir dənə də gətirə bilər sonuna. Bir kilogram da gətirə bilərsiniz.
bir tonu da gətirə bilərsiniz, yarısını da gətirə bilərsiniz, amma mən deyəndən gətirməlisiniz. O nədir ki, məsəl üçün, kalbasa yemişik də hər birimiz yəqin ki. Biri var kalbasa, heç kim demir, ha, kimsə desə uduzacaq. Biri var kalbasa, bir də var ki, balaca. Onu soyutma da eləyirlər. Sen bana köme gelirsin. Ne? Ne sessiz kömürdün. Valla gibi oldu. Paçka ha? Hadi bir tane iki tane. Göz değil, bir de kendini götürür koşar. Ravinde vardı. Melim. Hem nefesimi kestin. Top lazım diye top. Top. Kimden var? Bozarda. Bir. O da bir bu yana yürü hadi göster bana o eşsiz dansını. Bir tane get matsın. Damir ayakkabı mazları var. Ha. Bundan al get. Dikkat. Bildiğin söhbət nədən gedir? Sənə bir şey. Əgər bilmədinsə bir de izah edeyim. Bildiğin söhbət nədən gedir? Çətin deyil ki tapmaq. Onu məsələn qaynadırlar da yeyirlər. Qaynatmayıb da yeyirlər. Onu məsələn doğrayırlar, qızardırlar, üstünə yumurta da vururlar. Bildir söhbət nədən gedir? 5 dəqiqə. Tap. Gətir. Hadi yol verin, yol verin. Ha. Əgər söhbət Söhbət səsqadan gedir. Deyir söhbət səsqadan gedir. Adam gələ biraz bir nimayət elə olsun. Sen bana köme gelir. Ne? Ne sessiz kömürdün. Valla gibi oldu. Paçka ha? Hadi bir tane iki tane. Göz değil, bir de kendini götürür koşar. Ramide vardı. Ramide yok. Bir şey. Oyna ben. Buraya gel. Sağ. Bana burada köme. Tamam. Dur sana koydum. Tamam o kadar kumak artık. Sessiz kestik. Kırpadan yok ki. Kırp poçka yok da kadar. Gel. Bir daha ver he. Hadi ne yapayım sen bir. Adım ne var ya? Adım ne yapayım sen orada? Adım ne yapayım sen orada? Vaxtı saxladıq, stop. Tam sakitlik zəhmət olmasa, tam sakitlik. Onu hələ saxlayırıq. Məlim. Həm nəfəsini kəs. Yoruldun deyəsən. Çoxdan da qoşmayın, hərdən tez-tez gəl. Ara bir futbol oynayın da. Top yoxdur. Yaxşı. Siz burada olasınız. Qalib gəlsəniz də, gəlməsəniz də hal-hazırda burada olasınız. Heç hələ getmirsiniz. Mən operatorumuz Ruslan hardadır? Ruslan, qaydalarımıza riayət edib müəllim. Xeyr. Nə cür əldə elədiniz onu? Getdim o yolu iki nəfərə dedim. Birim o sifət eləmir mənə gəlməyə. Dedim gizlin düşmənə dedim. Bundan gedim istəyirəm. Sizin fikrinizdə olar olmaz. Olmaz. Ha? Olmaz. Siz əziyyət çəkmisiniz. 50. Halallığını verirsiniz. Yarı yarı. Halallığını verirsiniz. Yarı yarı. Halal olsun dedik. Qalib gələmədiniz müəllim. Çünki siz qaydalara əməl eləməmisiniz. Özünüzə pul verib ala bilmərsiniz, özünüzü satışdan istəyə bilmərsiniz. Kimdənsə xahiş eləməsiniz, o alıb verməlidir sizə. Təşəkkürüm bir də. Sonra kim oynamaq istəyir?
Heç ara getməyin. Heç ara getməyin, burada dayanın. Sənlə oynayaq qardaş. Doğru, getdi. Bu müvəqqəti sənin səsini yazmaq üçün nəzərdə tutulub. Siz heç ara getməyin. Baxın. Sakit durun, heç kim danışma. Bu gün şəxsən indi verəcəyim sualı sizə görə verirəm. O nədir ki? Qoy bilən qaydalar deyim. Qoy görəyim. Çörək gətirəm. Qızardar heç olmasa da olursun. Gec olayım. Sənə verdiyim sualın cavabını, adını bilsən, adını deyə bilməzsən, mən götürəndən sonra deyə bilərsən, özümdən pul verib ala bilmərsən, 5 dəqiqə vaxt verəcəm sənə, özün xahiş edib istəyə bilmərsən, kimdənsə xahiş eləməlisən ki, o sənin üçün alsın versin, götür gətir mənə. İndi mənim üçün fərqim yoxdur, nə boyda olsun. Sual, o nədir ki, belə bir dənə bir nəfər qapıdan yanır, onu qoyurlar yerə, tap vururlar, olur qol. Bildin? Vaxtı sıfırladım. Tap, gətir. İndi sakit, sakit, sakit. Söhbət topdan gedir. Bəli. İndi topu gətirin, əməli, verəcəm sizə ara bir futbol oynayar. Qablən olur, yəmdir. Top kimdə var? Top lazım diye top. Top. Kimden var? Top, top. Bozlarda, bozlar var. Bozlar. Gel buraya, gel buraya. Bir tane gir İlhan'ın dükkanına gör. Top varsa bir tane top almak. Verir, sakin lan. Bəs nə oldu? Hara getdi bu? Gəlib çıxmadı. Hanı gəldi? Hanı? O gətirər, heç. Ay, dədəm, bax! Gəlir, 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 dəyat, dəyat, dəyat. Gəlir, yol verin, yol verin. Bir dən operatörünüz çəksin onu. Bir dən yol verin, yol verin. Yaş, yaş! Stop! Vaxtı saxladım. Yavaş, sakit, sakit. Salam Meleçim. Futboldan gəlirsiniz? Hardan gəlirsiniz? Gəzməkdən. Maşa birinci insandır ki, topla gəzməyə. Ha. Adın necə oldu bir dəcə? Ramin. Ramin, nə cür əldə elədin? Getdim orada. Bir yoldaş var dedim ona. Bu dükandan. Bir dənə almadı. Ay güzel. Özür dilerim sahibini. Dedim dükkandan bir tane almadı. Top diyebilmirsen sen. Ver. O da çok. Onu ver sor. Sen onu vermesen pul vermirəm. İndi adını diyebilirsen. Burak. Burak. Adını diyebilirsen. Bu nedir? 100%, 100%. Çünki mən götürmüşəm. Bəli, top. 2 dəqiqə 34 saniyə. 2 dəqiqə 34 saniyə gəlir. İndi bir zəhmət olmasa biraz aralı dayana. Gələ verirəm sənə, tut. Allah. İndi bir dəqiqə. Bunu topu zəhmət olmasa. Topumuz yoxdur. Aqsaqqal kişi topu yoxdur. Bu dəqiqə topu. Gəl bəlli. Gəl. Zəhmət olmasa gəlin. Bu topu bayaqlan bir dənə sasqa verdiniz mənə. Halallığım verdiniz. Yedim. Mən də bunun halallığını verirəm sizə. Bu olsun sizi. Sağ olun. Çox sağ olun. Alqışlamaq lazımdır. Sağ olun. Bundan sonra futbolla məşğul olmaq lazımdır, idman sağlamlıqdır. Təşəkkürünü bildirirəm sizə. Və keçək əsas məsələyə,
Bu kardeş sizin alkışlarınızla 50 manat kazandı. Tebrik ederim. Çetin olmadı ki. Altı vardı ama kaçmak lazımdı. Kaçmak lazımdı, bir meşk edeyim. Kaçmak lazımdı. Baş sağ ol. İndi. Sen özün harada yaşırdın dedin? Neriştin. Neriştin arasında? Özünde. Neriştin özünde. Evet. Lap yakışı. Tebrik ederim seni. Alkışlarla yola çağırırız. Bir yana da bilersen, gede de bilersen. Halal hoşun olsun, hayra harcayasın inşallah. Oynamak istiyorsanız gelin. Adınız nedir, harada yaşıyorsunuz? Adım Elçin. Elçin. Dikkat. Aha, pulu götürdü, kaçtı. Halal hoş olsun, özü bilersin. Yok yok yok, burada kalsın. Size verdiğim sualın cevabını bilseniz, adını demirsiniz. 5 dakika tapıp getirirsiniz. Özümünüzden pul verip alabilmezsiniz. Kimden ise karşı elemezsiniz, o alsın versin size, getirip verirsin bana. Ben elime götürenden sonra sualın cevabını. Ondan sonra adını diyebilirsiniz. Harada yaşıyorsunuz? Derişte. Derişin arasında? Özünde. Derişin özünde, laf yakışı. İşte belirsiniz. Harada? Relax. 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 Hamız bilirsiniz de relax halde hatta. Relax da işte laf yakışı. Seni tebrik ediyorum. Ben özüm de relaxa tesis gelip geliyorum. Ne yenilikler var ümmetle? Yeniler soktu. Yeniyle hazırlayacağız dedi. Yeniyle? Muğamlarımız olacak. Güzel şoklar ben olacak. Yani gelerek de ha? Her ilçinden daha güzel oldu bu. Niye? Geçen yıl ben orada oldum. Siz süperiydi. Ha. Elbette ki ben mütlek yenildi oradayım. Ben yine de relaxa da teşekkür ediyorum çünkü relax ailevi istirahat merkezinde yeni il ümumiyyətle həmişə istirahat yapışırın, yeni il ümumiyyətlə möhtəşəm olur. İnşallah yaxşı olar, qulaq as. Başlayaq sualımıza. Əgər nəsə bir problemin varsa, bilmədiyin bir, salam elə ki məlif, bilmədiyin, yəni başa düşmədiyin bir şey varsa, denən bir də izah edeyim, bu mənim borcumdur izah eləmək. Bildiniz hər şey, diqqət, vaxtı bayaq 2 dəqiqə 34 saniyə gəlmişdi top gətirən, sənə bir dənə elə sual verim ki, sonra ola bilər də relaxda yüzə gələrik sonra. Ya, asan sual verməyəcəm, çətin sual verəcəm. O nədir ki? O nədir ki? O nədir ki? Onu biz yemirik. Onu biz üstümüzə də sürtmürük. Onu biz belə nətərdir belə o yekə belə şopkanı götürür yəlimizə. Onun ağzını açırıq, onun ağzını açırıq, belə götürür, onu ayaqqabımıza sürtürük. Ara gelirsən. Abi, dur da söhbət edirək, dur et qardaş. Başqa nə var, nə yox? sualın cavabını bildinsə, vaxtı... Qoşaq, gəl belə eləyək də, yox, bilən deyəm. Yox, bilən deyəm, talış dilində tap gətir, necə olar? Başıbiyyə. Başıbiyyə. Hadi can. Paydokabiye. Paydokabiye. Düz değil. 5 dakika vaktim var. Paydokabiye. Bir tane cep maçsın. Damir ayakkabı mazlar var. Bundan al geç. Damir ayakkabı mı? Aha. Biraz tır, savaş biraz tır. Vaxtı saxladıq. Stop. Yətər kömək eləyirlər, adın demə. İndi elə deyəcək ki, nə gətirmisən? Nə demişdiniz onu? Baxım, görürüm ona. Bir onun ağzını açsaq, zəhmət olmasa. Adını da deyə bilərsən. Mən dediyimdəndir. Odur. Düşsüz düşsüz da. Düşmənimi tanı. Dikkat. Nə cür əldə elədin? Nə cür? Pulda biri vardı, onu götürdüm. Ha, dağıdın deyə bilərsən, qorxusu yoxdur, çünki götürmüşəm. O da mənim adaşımdır, dedim ona. Dedik ona. Bir dənə ayaqqabı var. Gəldi versin sənə, sən də gətdin bura. Düzdür, Ruslan. 2 dəqiqə 14 saniyə işin öhdəsindən gəlmisən. Bəli.
Yani bize lazım olan. Sen neye el uzattın sen? Ve bu 50 manat sözsüz ki alkışlardan senin güzelmiş. Tebrikler, tebrikler. Size öz teşekkürümü bildiririm ve size işlerinizde uğurlar arzuluyorum. İnşallah yeni yılda yakin ki relaxta görüşeceğiz. Sabırsızlığına gözleriz. Harbi gözleriz. Relaxta gözleriz. İnşallah, inşallah. Teşekkür ederim relax. Alev istirahat merkezinde teşekkür ederiz. Size de teşekkür ederiz. Ben çetin olmadı ki ümumiyyətlə. Çetin oldu sənin üçün. Qəti, yani heç bir çətinlik yox, hər şey qaydasındadır. Mən sizin hər birinizə təşəkkür edirəm. Kim nə qazandısa halal xoş olsun. Mən sonda həmişə olduğu kimi Sirena Motors'a dərin təşəkkürümü bildirirəm. Və Leriş sakinləri, minnətdaram sizə. Sağ olun, var olun. Növbəti verişlərdə görüşərik. Sağ olun.